Salam, hər vaxtınız xeyir olsun. Mən Güney Qacarova. Bugün dərs 2 ilə qarşınızdayam. Artıq müəyyən qədər bir bazamız formalaşıb, indi isə bizim əsas hissəmiz olan bir dərsə keçirik, dərs 2-mizdə. Mən bura yazdım ki, bilək hardayıq. Dərs 2-mizdə to be-ni öyrənəcəyik, yəni cümləmizin xəbərini formalaşdırmağa. Bundan əvvəlki dərsimizdə biz nəyin edik? Dedik ki, cümləmizin mübtədasını bilirik, arxasınca xəbərini qoymalıyıq. Bəs bu xəbəri necə yaradaq? Xəbər cümləmizdə iki formada olur, unutmayaq bunu. İki formada, yəni ya cümləmizin feili olar, mən gedirəm, mən alıram, mən gəlirəm, tutaq ki, sən oxuyursan, biz fikirləşirik, cümləmizin feili var, tamamdır. Bəs cümləmizin feili olmayanda isə, yaxşı feil olmayanda nə edirəm? Mən müəlliməm, sən tələbəsən, onlar sürücüdürlər. Bu cümlədə nə edirik? O şəxs sonluqları vara, müəlliməm, müəllimsən, biz müəllimik, tutaq ki, onlar müəllimdirlər. O şəxs sonluqlarını to be ilə öyrənirik. Bu arada tapşırıqları mənə göndərirsiniz. Yəni deyirəm, bundan əvvəlki verdiyim hissədə Instagram səhifəmiz Qacar Akademidən bizə mənə oradan da göndərə bilərsiniz. Və yaxud da YouTube-da həmin burada rəyləri də qeyd eləyə bilərsiniz. Videonun əvvəlində deməyi unutdum. Orada mənə göndərin, mən sizin səhvlərinizə orada baxa bilərəm. Səhvlərinizi göndərməyi unutmayın, çünki onlardan artıq öyrənmiş olarıq. Amma göndərməmişdən əvvəl mənə həmin versiyanı da atın, sonra da düzgün versiyanı atın ki, öz yazdığınızı mən yoxlaya bilim, yoxsa belə bilməyəcəm nəyi, hansı çalışmanı atırsınız. To be, deməli, dərs 2-də to be-ni öyrənirik. To be nədir? Bayaqlara dediyim kimi, Azərbaycan dilindəki şəxs sonluqları. Müəlliməm, müəllimsən, müəllimdir. Bəs burdakını biz to be ilə həll edirik. Bunun da indiki zamanı var, keçmiş zamanı var və gələcək zamanı var. Hər birini bir dərsdə öyrənəcək və bununla da artıq yenə deyirəm, o bazamız formalaşacaq. Dərsə girəndə bunlar bilirmiş kimi olacaq da, artıq növbəti levellərdə. İndiki zaman, çox adam bunu bilir bu arada, indi biz də öyrənirik. Am, is, are. İndiki zamanlar budur. Siz də məndən bir yerdə mütləq dəftərinizə qeyd edin. Yenə deyirəm, dəftərdə olanlar unudulmayacaq, amma bunlar silinə bilər. Am, is, are, indiki zaman. Keçmiş zamanımız nədir? Was, were. Gələcək zamanımız isə will be. Shall be-ni yazmayım. Artıq istifadə olunmur. Will. Və yaxud da bunu artıq heç bu da ərindiklərindən tam demirlər. Apostrof LL. LL-lə qısa şəkildə yazırlar. Am, is, are, was, were, will be, shall be-ni demirəm artıq. Yaxşı, bəs biz indi bunları necə eləyək, hansı formada öyrənək? Bunların da sualını, inkarını, hamısını öyrənirik. Mən bunları sildim, siz inşallah ki yazdınız, yazmıyorsa videonu bir damcı əvvələ salın. Çünki ancaq indiki zamanı öyrənəcəyik və sizə cümlələr verəcəm, tapşırıq, kitab gətirəcəm, oradan biləcəyik. Deməli, indiki zamanın to be-sini öyrənirik. Cümləmizdə yəni am, is, are. Biz bundan əvvəl nəyi öyrəndik? Şəxs əvəzliklərini. Məndən bir yerdə siz də deyin. I, you, he, she, it, we, you, they. Mən, sən, o, biz, siz, onlar. Bəs bunlar necə? Bəs mən filan kəsəm, sən filan kəssən. I am. I'm, hətta çox belə listeniklərdə bunu qarışdıra bilərsən. I'm, belə qısa şəkildə deyirlər. I am, bu əmizar burada, əmvi ancaq burada olur. You, sən deməkdir. Buradakı you da siz deməkdir. Baxın, bu sən, bu siz. Amma hər ikisində də, istəyir sən olsun, istəyir siz olsun, hər ikisində də biz are istifadə eləyəcəyik. You are, yəni bunlar tək anlayışı yoxdur. You are, bir nəfərə desəm ki, you are, sən, a student. Artıq eynən bilirəm ki, tək nəfərə demişəm, you are a student, sən tələbəsən. Amma siz desəm, you are students, tələbəsiniz. Yəni artıq biz bir nəfər və yaxud da iki nəfəri bundan ayıra bilirik. You are, he, she, it. Hər üçündə biz is yazırıq. He is, she is, it is. We, biz idi də, düz demirəm, we, biz deməkdir. We are, artıq cəmdir. We are, they də nədir? They are.
Qısaldılmış şəkildə necə yazılacaq? I am, you are bu cür şəkildə. İndi he ilə yazdım, hamısında apostrof is. Yenə apostrof we are, you are, onu bildik. They are. Deməli, qısaldılmış şəkilləri bu cür yazılır. Yaxşı, bəs biz buna cümlələr qursaq, necə qurarıq? Bayaqlar dediyim kimi, indi gördünüz mü, fıda xəbərin rolu necə önəmlidir? Deyirəm ki, she is a teacher. O, müəllimdir. Mübtədam. Cümləmdə xəbər yoxdur. Xəbər olsaydı, əmizarı artıq mən avtomatik çevirəcəydim, xəbər olacaqdı da. O gedir, she goes alardı, o alır, she buys olardı. She is a teacher, o müəllimdir. Sual verdikdə bu əmizarlar mübtədanın qabağına keçəcək. Qabağına keçsin, deyirəm ki, is she a teacher? Bu müəllimdir, is she? Baxın, is qabağa keçdi. Is she a teacher? O müəllimdir. Is she a student? O tələbədir. İnkarım isə həmin bu əmizardan sonra not artıraraq gəlir. She is not və yaxud da, baxın, isn't deyə qısadılmış yazıram. She isn't a teacher. O müəllim deyil. Bu olur mənim cümləmin quruluşu. Əmizarda deməli necə oldu? She is a teacher. Is she a teacher? She is not a teacher. Bu qədər rahatdır, amma biraz bunları praktik eləmək üçün cümlələr üzərində gedəcək. Deməli, vaxtımız getməsin deyə birbaşa yazdım və bunların üzərində təhlil edeyim. Siz buranı bir dənə dayandırın və screenshot edin, yaxud da dəftərinizə yazın. Eyni şəkildə davam edək. Baxın, birinci sualımıza What is your name? İzə fikir verin, is your name-in qabağına keçdi. Sənin adın nədir? Dır diri necə bu verməliyəm? Mən nədir deyə what is? What is ümumiyyətlə nədir deməkdir? What is your name? Sənin adın nədir? Is nəyin qabağına keçdi? Mürtədanın qabağına keçdi. Niyə? Sual vermişəm deyə. Are you married? Bu cümlənin nəqli forması necədir? You are married. Sən evlisən və yaxud da you are not married. Sən evli deyilsən. Amma sualı düzəldərkən are you-nun qabağına keçəndə are you married? Sən evlisən. How old are you? Yenə are sual yaratmışam deyə mübtədanın qabağına keçib. How old are you? Bilirsiniz ki, neçə yaşım var demək. Sən neçə yaşın var? Are you a student? Yenə bu cümlənin nəqlisi necədir? You are a student. You are a student. Sən tələbəsən. Are qabağa keçdi ki, sual verim ki, are you a student? Sən tələbəsən. Am I late? Gecikmişəm, indi bilmirəm ki, gecikmişəm, orada mənə yazıblar ya yox indi sistemdə. Məsəl üçün, nəqlisi necədir? I am late. Mən gecikmişəm. Amma sual verəndə bu am qabağa keçdi. Am I late? Gecikmişəm. Is your mother at home? Cümlənin nəqlisi nədir? Your mother, sənin anan. Fikir verin, bunu öyrənmişdi. Your aslıydı, özündən sonra isim istəyirdi. Your mother. Xəbər gəlməlidir, mübtədanı yazmışam. Xəbərimiz nədir? Tək olduğuna görə is. Çünki bu she-dən söhbət gedir axı. You-dan yox, your mother, sən maman. Mama nədir? She-dir. She-yə görə is olurdu. At home, evdədir. Yaxşı, bunun sualında is-i qabağa keçirdik. Is your mother at home? Cavab da verərik, yes, she is. No, she isn't. Bu olur bizim, deməli nəyimiz? Cümlələrimiz. Bir neçə cümləmizi yenə davam edək. Onu da bir dənə dayandırın videonuzu, sizin vaxtınız getməsin. Növbəti misal cümlələr, bunlara diqqət etsin, çünki ev tapşırıq olaraq artıq bunları verəcəm. Yəni, tapşırıq kimi bunlara fikir verəcəksiniz. I am cold, I'm cold. Baxın, tələfiz olaraq, I'm cold. Heç I am-ı eşitmirsiniz, I'm cold və yaxud da I am cold. Əminiz, aran qısaldılmışıdır, həmin qısaldılmışıdır, mən üşüyürəm deməkdir. Can you close the window? Can you close? Bunları keçəcək irəldə. Bağlaya bilərsiniz, can-lə bilmək, bacarmaqdır. Can you close the window, please? Okay. I am cold-ı fikir verdik, orada mübtəda xəbərimizi. Arxasınca nə gəlir? My brother. My brother mübtədadır. İndi xəbər gəlməlidir axı. Xəbərimiz is very tall. Mənim qardaşım çox hündürdür. Mübtəda, xəbər. Sıralamamızı bildik. Cümlədə feil olmadığına görə əmizar elədik. Və olan bir şeydir, mənim qardaşım hündürdü, ona görə indiki zamanda verirəm. Keçmiş və yaxud da gələcəkdə yox. My sister is 29.
29 yaşındadır. Deməli, izlə müddətdən sonra xəbərimi gətirdim. İz sıralama düzgün oldu. N, I. N və mən. Bu artıq. N və mən. Biz Azərbaycan dilində buna nə deyərik? Deyərik ki, biz. Mən varam axı orada. N and I. Biz. V-dən sonra nə olur? Baxın, I-a görə burada M yazanlar olur. Ehtiyatlı olun. N and I. Biz. We are. R gəlir də axı öyrənmişik. We are good friends. Yəni, N and I are good friends. Biz yaxşı dostlarıq. Mən sizə cümlələr verəcəm Azərbaycanca, ingiliscə onu tərcümə eləməlisiniz. Eyni bu cür şəkildə əmizarı düzgün yerinə qoymaqla. Artıq öyrəndik əmizarı, növbəti dərslərimizdə was, were falan öyrənəcəyik və sonra da isə artıq zamanları müəyyən qədər simpulları, davam ediciləri, feilləri öyrənəcəyik, bazamızı formalaşdıracaq. Görüşmək üzrə!